Xoş gördük değerli Azad Söz izleyicileri. Mənim həmsöhbətim Elnara Darviç Şükürovadır. Azərbaycanda, xüsusən Bakı şəhərində qeyri-legal, qanunsuz işlədilən fahişəxanalar bizim mövzumuzdur. Və Elnara Şükürova'nın keçmiş həyat yoldaşı Elnara xanım bildirir ki, adını, familiyasını özü deyəcək, Fələstin qaçqını, Ərəb və Azərbaycanda fahişəxanalar işlədir. Polisin himayəsində, polisin gözünün altında heç bir problem yaradılmır ona vəsailəri indi Elnara xanımın özündən eşidəcəyik. Mən şəxsən, yəni bildiyiniz kimi hər şəxsi və hər mövzunu gündəmə gətirmirəm, amma onun danışdıqları və göndərdiyi keçmiş həyat yoldaşı ilə səs yazıları məndə dəhşət yaratdı. Hətta öz övladını, 15 yaşlı qızını bir yaşlı başqa birinə ərəbə satmaq istəyib. Bu da səs yazısını keçdiyi üçün mən görürəm. Ona görə bunu elə fikirdə öz dilimdən deyirəm. Ətraflı özü danışacaqdır və izləyicilərdən xahiş edirəm ki, bilirəm ki, çoxunuzun yaralı yerinizdir, yəni cəmiyyətimizin yaralı yeridir. Xüsusən də ərəb turistlər Azərbaycanda fahişə biznesinə görə Azərbaycana gəlirlər və polislər göz yumurlar. Azərbaycanın dövlət rəhbərliyi də buna göz yumur və Elnara xanım qurbandır. Onun da qurban edən bildirdiyinə görə həyat yoldaşıdır. Xahiş edirəm, bəyənin, paylaşın, yəni ki, daha çox insan izləsin, ictimailəşsin. Çünki dövlət məmurlarının, hətta dövlət təhlükəsizlik xidmətinin rəisi Əli Nağıyevin, qardaşı Vəli Nağıyevin adı çəkilir burada. Çünki o ərəbin də arxasında o durduğu bildirilir. Yəni bu ərəbin dilindən deyilibdir. Ətraflı özündən eşidəcək. Elnara xanım, sizi salamlayıram. Özünüzü tanıdın və məsələ nədir, dərdiniz nədir? Ondan danışalım. Buyurun, söz sizə verim. Mən Elnara Şükürova, keçmiş həyat yoldaşım Vasim Darviç. Bir ilə yaxındır. Dilsuz Dəmirçiyev ekstra klubu həbsdən çıxıb, bir ilə yaxında artıq 8-9 ayda o fevral, yanvar ayından həbsdən çıxıb və mənim yoldaşımı dəvət edib öz yanına ki, bəs ərəb olduğuna görə mənim yoldaşımın da qoşulduğu bir fahişə qadın Zeynəb Quliyevadır, Xırdalanda yaşayırlar, onların yəni artıq bir ildir bu faciə mənim başıma gəlir. Dilsuz Dəmirçiyev ekstra klubu işlədir və mənim yoldaşımı çağırıb yanına, mənim yoldaşım özü gəlib bu sözləri mənə danışır. Hələ onda mənim evlərim, malım, mülküm, avtomobillərim, restoranım dağıdılıb satılmamışdı, məhv olmamışdı, hələ başıma işlər gəlməmişdi. Mənim yoldaşım dedi ki, Dilsuz məni çağırıb, Zeynəb Quliyeva ora tanıdığı ətrafındakı fahişə qızları gətirməlidir. Mən də ərəb olduğuma görə ərəb turistləri ora cəlb eləməliyəm. Belə, faciə həmin vaxtdan başladı. Mənim evim var idi. Evimi pulun geri götürdü. Mən evimlə köçüb yaşayırdım. Mənim evimin pulun geri götürdü. 10 apardı, 40 min pul. 40 minə qarşı 35 min pul apardı. Restoranım var idi. Bir 30 min restoranda öz adıma, özüm şəxsi restoranım idi. Həmin restoranı bir 30 minlik orada avadanlıqların hamısını götürdü, satdı. Məni döydü, atdı Abşeronda, dört yolda asfaltın üzərinə. Keçmiş həyat yoldaşınız. Bəli, sizi döyüb. Və siz bu döymə ilə bağlı, döymə faktı ilə bağlı polisə müraciət etmişsiniz? Elədik, bəli. Ara etmişsiniz? Abşeron polis idarəsinə tibbi ekspertizadan keçdim. Orada nə elədilər, nə eləmədilər. Mən xəsarət almışdım. Hələ də həmin xəsarətdən mən əziyyət çəkirəm. Mənim sol böyrəyim demək olar ki, məhv olub. Mən bütün hamısı şəkillər, sübutlar hamısı. Özləri nə elədi, nə elədilər, hansı marağa elədilər Abşeron polis idarəsində. Mənim yoldaşımın dəfələrlə orada məni döydüyünə görə, hətta binadan məni atdığına görə bütün işləri inzibat edirlər. 8 ay ərzində 5 dəfə yoldaşım məni ölüm dərəcəsinə gətirib çıxardıb və hər dəfəsində də inzibati ilə işi bağlayıblar. Hətta indi hal-hazırda Abşeron polis bölməsində
İstintaqda iş davam eləyir. Mənim bütün malım mülkümü qaçırdıb, zorakılıqla qaçırdıb, döyməklə, ölüm dərəcəsinə gətirib çıxardıb məni. Bütün qonşuların gözü önündə mənim ziynət əşyalarımı götürüb qaçıb, qonşularla düşmüşük, arxasınca tuta bilməmişik, onu da götürüb qaçıb. Özü də deyir ki, mənim arxamda ekstra klubun müdürü, bilmirəm, müdürdüm, orada öz adına işlədirmi, nə işlədirmi, Dilsuz Dəmirçiyev var, həbsdəydi o, yeni çıxıb, bu il çıxıb həbsdən. Həmin Dilsuz Dəmirçiyev durur. Dilsuz Dəmirçiyevində mənim yoldaşımın dediyinə görə arxasında Detixanın rəisi Əli Nağıyev durur. Həmin ekstra klubu fahişəxana işlətməklərinə görə. Məni o Əli Nağıyevlə hədələyir mənim yoldaşım. Deyir, miqrasiyada da məni deport eləməyəcəklər. Mən hər şeyə mən qadirəm. Mənim arxamda Dilsuz durur, Əli Nağıyev durur və Əli Nağıyevin qardaşı Vəli Nağıyev. Mən bunları heç tanımırdım. Mənim yoldaşım hamısını mənə deyib, gəlib burada zorakılıqla. Mənim hətta evə, kluba gələn ərəbləri Veysel adında bir dəfə ərəbi gətirib ki, buna 15 yaşında buna Bakirə qız lazımdır. 100 min pul müqabilində. Hətta gətirib öz qızın zorakılıqla həmin Veysələ verəndə biz 102-ni yığmışıq. Və qızı onun üzərinə cumub onu qovub evdən ki, bəs çıx get. Polisi yəni, yığmışıq. Yenə də. Sizin bəli. Və həyat yoldaşınızın birgə 15 yaşlı qızınızı, yəni öz övladını 100 min müqabilində ərəbə vermək istəyirmiş. Bəli, bəli. Hər dəfəsində də hədələyir, mənim arxamda bəs dilsuz durur, siz heç bir şey edə bilməyəcəksiniz, Abşeron polisi bizimdir, siz heç nə eləyə bilməyəcəksiniz. Hər dəfəsində biz 102-ni yığıb kömək çağıranda işi veriblər Abşeron polis idarəsinə və Abşeron polis idarəsində göz yumublar. 8 ay, 1 ilə yaxındır mənim belə-belə bütün mal mülklərim gedib. Hal-hazırda demək olar ki, mən işsiz vəziyyətdə bir dənə şikəst uşaq saxlayıram 23 yaşında. İki dənə də ərəbdən olan, birgə nikahdan olan 16 yaşında yeni yetmə qızım və 6 yaşında oğlum. Mən üç uşağına mənim bütün mal mülkümü aparıb, 18 ildə əldə elədiyim, kreditlərlə ödədiyim, hansı fakt sübutlandı. Fakt sübutlandır ki, mən onları nə cür yığmışam kreditlə, onların hamısını zorakılıqla döyə-döyə uğurruyub, necə deyim, lambarda qoyub pulunu qaçırdıb, gedib prestij klub açıblar. Həmin prestij klubda da... Bu şəxs, üzr istəyirəm, burada hansı dəsən telekanalda və yaxud internet televiziyasında qısa məlumat gedibdi. Ekstra klubun Dilsuz, nə bilim, Kimiyev, siz mənə şəkil göndərirsiniz. Bu şəxs də o deyilən, deyir ki... Bəli. Dilsuz Dəmirçiyev. Həbsdən girib və həbsdən çıxıb. Çıxıb. Ona qadağan qoyublar. Ona qadağa qoyublar ki, fahişəxana işlətməyəcəksən. Həmin adam mənim yoldaşım gəldi, dedi, Dilsuz öz adına etmir və bir türkün adına oranı işlədir. İndi Əlaltıcan işlədir. O deyir, o mənə deyir ki, həmin o fahişə Zeynəb Buliyeva var. O Ağaf Parkda yaşayır. Oyla mənim yoldaşım ərəb olduğuna görə həmin o ekstra kluba hər fahişəni günü 50 manata gətirirlər ki, otursun orada, ərəblər ora axın eləsin və fahişələr ərəblərə satıldıqca bu obyektdə alver gedəcək və bunlar qazanacaqlar. Həmin vaxtda bu Zeynəb Quliyeva bura 10 dənə, 20 dənə qadın gətirir ki, bəs hər gün para pul lazım deyil, ancaq elə biz öz biznesimizi qururuq ərəblərə satmaqla. Hətta mən gözümün şahidi olmuşam. Mən dəfələrlə gedib mən orada mal mülkümü, mənim qaçırdığı qızıllarımı mən tələb eləyəndə öz yoldaşımdan ki, mənim maşınımı qaçırmışdı, mən açarım istəyirdim, mənim mülklərimi. Hamısın, həmin Zeynəb Quliyevanın bax telefon nömrələri çıxır. Evakuatorun səs yazıları var məndə. Hədəliyir Zeynəb Quliyeva və Rahilə Quliyeva onun anasıdır. Mənim yoldaşım deyir ki, Rahilə Quliyeva, Zeynəb Quliyeva hamısı Dilsuzun obyektinə ora qız fahişələr gətirirlər. Mənim arxamda deyir, iki qadın məni müdafiə eləyir. Demək, bu qadınların da əli var mənim mal mülkümün gedməyində. Bax, məndə səs yazıları var, sübutlar var, amma əfsuslar olsun ki, Abşeron polis idarəsində həmin sübutları mən təqdim edirəm, mənim səsimə səs verən yoxdur.
Hələ də mənimsə, mən hər gün miqrasiyaya gedirəm, müraciət eləyirəm. Bunun heç bir sənəti yoxdur. Zaksa görə mən 16-17 ildir buna bizim ölkədə məndən icazə alırdı dövlət miqrasiya xidməti ki, Zaksa görə bəs nigaha görə bu ölkədə qalmağa buna icazə verilir. Bir ildir, il yarımdır mənim heç bir ona icazə verilmir, o havada gəzir. Hətta sürdüyü maşın belə o sürücülük vəsiqəsi olmadan idarə eləyir. Mən gözümün şahidiyim. Gəlin, yəni bütün bunları onda necə edə bilir? Yəni pulu ilə mi edir, pulu polisə mi verir, dedi, arxasında durduğu DTX-ya mı verir? Yəni siz hansısa şahid olmuşsunuz? O ki məsələnsə polisə dediniz abşorun polisə o sürücülük vəsiqəsiz bütün Bakıda hər polis saxlayanda polislərə çıxardıb rüşvət verə-verə maşın sürürdü. İndi də hal-hazırda o 8 aydır məndən yaşamır, çıxıb gedib bir ilə yaxındır və deyir ki mənim arxamda DTX-nın rəisi durur, Dilsuz Dəmirçiyev durur, hal-hazırda da işi miqrasiyadadır. Abşeron polis rəisi Musa Musayev report verib. Bəli. Aha, anladım. Report verib. Aha. Bəli. Report verilib ki, bu adam Azərbaycan Respublikasında ölkə hüdudlarını pozur, öz qızını hətta ərəblərə, öz 15 yaşında qızını zorakılıqla ərəblərə satır. Bax, o həmin səs yazmalarında göstərmişəm. Report verilib, hal-hazırda miqrasiyadadır, sistemdə mən oturub. Mən səs yazını elə sizlə qarşılıqlı səs yazısı var, onu mən verim bir dəqiqə. Ola bilər, üzr istəyirəm, söhüş olsun, mən dikkat edə bilmirəm. Sən soxdun evə 35 yaşında kişini. Yaxşı, sik zor, yaxşı, yaxşı. Sən qızımı zorla 100 minə ərəbə satırdın, ki pul alıb. Yaxşı, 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 yaxşı. Deyir ki, yaxşı eləyirəm, sonra indi söhüşlə deyir. Üzr istəyirəm, yəni söhüşlə danışır bu şəxs. Gözünüz Azərbaycanda yaxşı danışır Azərbaycan dilində. Neçə ildir siz ailə həyatı qurmuşsunuz? 18 ilə yaxındır, 17 il tamam olub. 16 ildə Azərbaycana gəlib yaşayır Azərbaycanda. Bir ildir bu işlə məşğuldur. Bir ildir də, 16 ildə, 17 ildə əldə elədiyimiz, mənim işlədiyim yerlər də məlumdur. Necə ki, əldə elədiyimiz mənim nigahdan əvvəl özümün torpaq sahələrim olub, yarımtikili evlərim olub. Onu satıb əldə elədiyimiz evləri, nə bilim, maşınları birgə nigah dövründə də əldə elədiyimiz olub. Hamısını Dilsuz Dəmirçiyevin hədələməsi ilə, Vəli Nağıyevin hədələ, onlar arxasında güya durur. Mənim yoldaşımın dediyinə görə bir ildir, fevral ayından bu insan Dilsuz Dəmirçiyevlə ekstra klubu fəaliyyətə başlayıblar və Zeynəb Quliyeva da bu işin içindədir. Hal-hazırda polisdə istintaqda iş var. Zeynəb Quliyevanın nömrələri də çıxır, hədələmələri də çıxır. Amma əfsuslar olsun ki, hələ də göz yumurlar. Miqrasiya xidmətinə sistemi də vururlar. Ki, bu adam bu ölkə hüdudlarını pozur. Bu adamı buradan ya bunu bilmirəm, ya nəsə bir tədbir görmək lazımdır. Bu Azərbaycanın bəs bu cür bu hərəkətləri var. Bunun pismundar əməllərlə məşğuldur. İnsan alveri ilə məşğuldurlar bunlar. Heç hər yer göz yumurlar. Heç kim var. Şükür Allah xanım. Təşəkkür edirəm. Aydındır. İndi bunu müvafiq qurumlar, baş prokurorluq, baş polis idarəsi, Daxili İşlər Nazirinin özü, Dövlət Təhlükəsizlik Xidmətinin əməkdaşları dizdirdilər. Xüsusən də adı keçirində Əli Nağıyevin cavab verməlidirlər. Bir məsuliyyət daşıyırlar. Çünki onun adından istifadə ediblər. Bəlkə heç Əli Nağıyev durmur. Amma sözün açığı çox faktlara sahibik. Yəni, bu adları çəkdiyimiz şəxslərin haqqında, amma indi mövzu və yeri olmadığı üçün bu haqda heç danışmıram mən. Amma ki, məsuliyyət daşıyırlar və onlar baxmalıdırlar bir ailənin həm faciəsinə, bir Azərbaycanlının faciəsinə. Bu adam necə ola bilir rahat bu qeydiyyatlı olmadığı halda Azərbaycanda yaşayır, vəsiqəsi vəsailəli olmadığı halda və bir fahişəxana işlədir və mən şəxsən mənə səs yazıları və həmçinin də ki, videolar göstərildi.
Dəyəni də Elnara xanım göndəribdir qadınlarla bir yerdə. Mən indi onları açıq-saçıq vəsailərini göstərmək istəmirəm. Amma kimsə istəyirsə, istər DTX-dan, istər Baş Prokurordan, istər Başkışar Baş Polis İdarəsindən, həm mən, həm də Elnara xanım da özü dəvət edə bilərsiniz. Hər şeyi göstərə bilər. Amma ki, yəni vicdanla iş görün. Mən buradan müraciət edirəm ki, vicdanla iş görün. Pulla, parayla, kimsə arxasında durduğunuz üçün bir tərəfini tutmayın. Yəni və Azərbaycanda bu qanunsuz fahişəxanalar biznesini yığışdırın. Ayıbdır. Elnara xanım, çox sağ olun. Yəqin ki izləyərlər və bir tədbir görərlər. Tədbir görməsələr yenə deyirəm, Azad Söz bu mövzunu gündəmdə saxlayır. Yəni bir dövlət təhlükəsi məsələ həll olunmasa, məsələniz həll olunmasa, onda bu belə çıxır ki, dövlət təhlükəsizlik xidmətinin rəisi, qardaşı həqiqətən də fahişə biznesinin arxasında dayanır. Mən məsələni gündəmdə saxlayacağım və biz kontaktda olaq. Salamat qalın, sağ olun. Sağ olun.